Öncəki buraxılışlarımızda Muxtar Respublikanın bir neçə rayonlarında fəaliyyət göstərən idman klubları ilə tanış olmuşduq. Bu dəfə isə yolumuzu Babəş rayonundan saldıq. Belə ki, rayonda idman klublarının fəaliyyəti üçün münbiş şərait yaradılıb. Hazırda rayonda 23 idman klubu fəaliyyət göstərir. Çəkiliş heyətimizlə birlikdə bir neçə idman klubunun məşq prosesini izləmək və yaradılan şəraitlə tanış olmaq qərarına gəldik.